Hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz uşaq inkişafının dəyərləndirilməsi, yəni qiymətləndirmə mövzusudur. Biz məktəbəqədər təhsil müəssisəsində uşağın gündəlik fəaliyyətini qiymətləndiririk. Yəni onun əqli, fiziki inkişafı və təhsil nailiyyətləri haqqında toplanmış məlumatların dəyərləndirilməsini aparırıq. Hansı ki, bu uşağın gündəlik qiymətləndirməsinin aparılmasıdır. Lakin uşaq inkişafının dəyərləndirilməsi isə biraz daha mürəkkəb prosesdir. Artıq mən burada uşağın motor bacarıqlarını yoxlaya bilərəm, onun belə deyim, bilik bacarıqlarını dəyərləndirə bilərəm. Hər bir uşağı lakin fərdi şəkildə qiymətləndirib, hər bir uşağı fərdi şəkildə dəyərləndirirəm. Ola bilər ki, bəli, müəssisədə davamlı şəkildə ailəsi haqqında məlumat ala bilərəm. Halbuki onun görməsi ilə mi bağlı, eşitməsi ilə mi bağlı deyim, problemləri varsa, artıq mən bunu müəyyənləşdirirəm və dəyərləndirməni apararkən 3 istiqamətdə aparıram ki, bu birinci olaraq diaqnostik qiymətləndirmə, yəni uşağın ilkin qiymətləndirilməsidir. Şəxsi inkişafı izləmə formativ, yəni uşağın gündəlik qiymətləndirməsinin aparılmasıdır və inkişafa dair yekun hesabat 3 istiqamətdə aparılır. Elə birinci olaraq başlayaq diaqnostik qiymətləndirmədən ki, uşağın ilkin bilik bacarıq səviyyəsinin dəyərləndirilməsidir. Mən artıq diaqnostik qiymətləndirməni o zaman aparıram ki, qrupa yeni daxil olanda, qrupdan qrupa keçdikdə və yaxud uşaq qrupa yeni gələndə mən artıq diaqnostik qiymətləndirməni diferensial, yəni fərdi şəkildə aparıram. Onun ilkin bilik bacarıq səviyyəsini müəyyən edirəm və eyni zamanda artıq uşağın potensialını müəyyən etmiş oluram. Diaqnostik qiymətləndirməni apararkən mənə təbii ki, diaqnostik qiymətləndirmənin bir sıra faydaları var ki, mən artıq uşağın marağını müəyyən edirəm, onun dünya görüşü, onun ailəsi haqqında məlumat alıram, eyni zamanda onun yaşadığı mühiti öyrənirəm və bu zaman uşağın fərdi potensialını ortaya çıxarmış oluram. Və bunu da qeyd edim ki, mən diaqnostik qiymətləndirməni apararkən toplanan məlumatları götürürəm, müəyyən edirəm və indikatorlar, yəni göstəricilər rolunu müəyyən etmiş oluram. Necə? Məsəl üçün, mən uşağın birinci halı haqqında məlumatlı deyiləm. Artıq növbəti hədəfdə mən uşağın güclü və zəif tərəfini, onun potensialını müəyyən etmiş olacam. Və bunu qeyd edim ki, diaqnostik qiymətləndirmə inkişaf məqsədləri və strategiyalarda cevik dəyişikliklərin aparılmasına kömək edir. Eyni zamanda təlimin planlaşdırılması üçün də bizə şərait yaradır. Diaqnostik qiymətləndirmə bizim ilkin qiymətləndirməmizdir və gündəlik aparılmır. Lakin, yəni qrupa yeni daxil olanda, qrupadan qrupa keçdikdə və qrupa yeni uşaq gəldiyi zaman aparılmış olur. Və gəldik ikinci qiymətləndirməmiz olan şəxsi inkişafın izlənilməsinə. Şəxsi inkişafı izləmə bizim hər gün apardığımız qiymətləndirmədir ki, müəyyən müddətdə hər gün dərs prosesində uşağın müşahidə olunub izlənilməsi və qiymətləndirilməsidir və tərbiyəçi müəllim tərəfindən aparılır. Burada bizim məqsədimiz nə ola bilər? Mən uşağın necə öyrənir, necə inkişaf edir? Bunu izləmiş oluram. Uşağın psixoloji, fiziki xüsusiyyətləri haqqında mənim məlumatım toplanmış olur. Və bunu da qeyd edim ki, şəxsi inkişafı izləmə zamanı fəaliyyətləri, davranışları biz izləyirik və mütəmadi şəkildə onu qeyd edirik. Və şəxsi inkişafı izləmə zamanı müəllim müəyyən meyar müəyyən edir və meyarlarda artıq onun sistemli şəkildə aparılmalıdır, obyektiv olmalıdır və dəqiq olmalıdır. Eyni zamanda bunu da qeyd edim ki, tərbiyəçi müəllim meyar cədvəlindən istifadə edərkən 3 meyardan istifadə etmiş olur. Birinci meyar yerinə yetirir, ikinci meyar qismən yerinə yetirir, üçüncü meyar isə yerinə yetirmir. Yəni, bunun da açıqlaması odur ki, hansı uşaq tutaq ki, Əli bugün birinci meyarı yerinə yetirib, Nuray birinci meyarı deyil, ikinci meyarı yerinə yetirib, Əli isə artıq üçüncü meyarı yerinə yetirmiş olur. Və formativ qiymətləndirməni, yəni şəxsi inkişafı izləməni aparan zamanı mən uşağa rəy vermədən istifadə edirəm. Necə? Məsəl üçün, mən rəy vermədən istifadə edirəmsə, uşağın gündəlik fəaliyyətini izləyirəm və müşahidə aparıram. Bəli, qəşəng rəngləmisən günəşi, amma rəngləyərkən çalış kənara çıxma. Artıq mən uşağa rəy vermiş oluram və bunu da qeyd edim ki, rəyin 3 növü var. Konstruktiv rəy, destruktiv rəy və egoyönümlü rəy. Konstruktiv rəy mən uşağın qolun qanadını sındırmıram. Bayaq dediyim kimi,
Afərin, günəşi gözəl rəngləmisən, amma çalış kənara çıxma. Bəli, artıq uşağa yol göstərdim. Amma deyirəm ki, günəşi niyə belə rəngləmisən? Heç belə də rəngləyərlər, niyə kənara çıxmısan? Mən artıq uşağın, belə deyim, qolun qanadını sındırmış oluram və onun irəli getmək səylərini sındırmış oluram. Artıq uşağın motivasiyası ölmüş olacaq. Və bunu qeyd edim ki, daha sonra üçüncü rəyimiz olan ego yönümlü rəy. Ego yönümlü rəy isə artıq uşağa daha çox ego verirəm. Əla, sən lap dahimişsən ki, bunu səndən daha yaxşı bacaranı tanımıram. Artıq uşaq üçün maraqlı olmayacaq heç bir fəaliyyəti, onun üçün maraqlı olan sadəcə olaraq mükafat almaq olacaq və qaydalar ona aydın olmayacaq. Yəni bir növ belə deyim də daima rəqabət aparmış olacaq. Formativ qiymətləndirmənin də özünün mexanizmləri vardır ki, müşahidə, müsahibə, şifahi sorğu, fəaliyyət məhsullarının təhlili və portfolyodur. Elə birinci olaraq başlayaq müşahidədən. Müşahidəni mən uşağın heç bir fəaliyyətinə müdaxilə etmirəm. Onun gündəlik fəaliyyətini izləyirəm və davranışlarını dəqiq müəyyən edirəm. Lakin bunu müəyyən edərkən biz müşahidəni, belə deyim də, tam yəni uşağın gündəlik fəaliyyətlərini izləyirik və belə deyim, heç bir müdaxilə etmirik. Və mən müşahidəni apararkən iki istiqamətdə aparıram ki, birinci olaraq gündəlik müşahidə və ikinci olaraq dövr müşahidə. Mən gündəlik müşahidəni heç bir qaydaya tabe olmadan ani, spontan şəkildə aparıram. Yəni ki, bunda müəyyən vaxt təyin edilmir. Və mən alınan nəticəni ilkin məlumat formasında toplayıram. Və bunu qeyd edim ki, gündəlik müşahidə heç bir qaydaya tabe deyil və gündəlik müşahidə dəqiq deyil, qeyri-formal müşahidədir. Amma mən artıq dövrü müşahidəni apararkən onu müəyyən bir vaxt aparacam ki, yəni müəyyən bir vaxt təyin edirəm və eyni zamanda uşağın fəaliyyətlərini ardıcıl şəkildə öyrənirəm və anketlər, yəni cədvəllər doldururam. Müşahidə gündəlikdə bütün fəaliyyətlərinin qeyd olunmasıdır və ki, burada da artıq mən heç bir mühakimə, heç bir rəy və heç bir şərh daxil etmirəm. Uşağın dəqiq məlumatlarının təhlil edilməsi və toplanılması prosesidir. Və bunu qeyd edim ki, müsahibə bizim ikinci metodumuzdur ki, müsahibəni mən uşaqlarla söhbət formasında aparıram. Yəni necə? Müsahibəni aparıramsa, mən onunla söhbət edirəm və ilkin məlumatları toplayıram. Şifahi sorğuda isə artıq onu söhbət və oyun formasında həyata keçirirəm. Yəni ki, oyun həyata keçirərkən oyun prosesi formasında söhbəti də həyata keçirmiş oluram. Və artıq mənə müəyyən edir ki, mən uşağın bilik bacarığı haqqında məlumatları əldə edib toplayıb. Fəaliyyət məhsullarının təhlili isə artıq uşağın məhsuldar fəaliyyəti, hansı ki, rəsmidir, yapmasıdır, qurlaşdırmasıdır, yəni kəsib yapışdırması bir növ aplikasiyasıdır. Bu fəaliyyətlərinə görə biz uşağı qiymətləndiririk. Və ən sonuncu olan portfolyo uşağın mühüm sənədləri haqqında qovluq deməkdir. Yəni ki, portfolyoda hər hansısa bir foto şəklinin, bağça mühitində olan şəklinin saxlanıldığı, hər hansısa bir fəaliyyətlə məşğul olarkən onun çəkilmiş şəkillərinin saxlandığı qovluqdur. Və portfolyoda uşağın kompleks qiymətləndirməsidir ki, yəni ümumi fəaliyyətlərinin toplanılması və dəyərləndirilməsidir. Eyni zamanda uşağın inkişaf trayektoriyasını müəyyən edir. Portfolyoya isə daxil olan bir sıra tələblər var ki, bunlar təsviri və gündəlik qeydlərdir, iş nümunələridir, ailənin məlumatlarıdır, yaş və inkişaf səviyyəsinin cədvəlləridir. Təsviri və gündəlik qeydlər uşağın fərdi və qrup halında fəaliyyətlərinin günün sonunda qeyd olunmasıdır ki, yəni artıq müəllimin subyektiv qərarlarıdır və müəllimin subyektiv fikirlərinin toplanılmasıdır. Və eyni zamanda uşağın gündəlik fəaliyyətini, qeydlərini apararkən uşaq burada hansı səhvləri etdiyin, hansı uğursuzluqlarla qarşılaşdığını da izləməyə kömək edir. İş nümunələri isə müəllim tərəfindən xüsusi aparılan hər hansı verilən proseslərin yerinə yetirilməsidir ki, şəkil ola bilər, şəkil çəkmək ola bilər, yapma ola bilər, qurlaşdırma ola bilər, hər hansı bir riyazi əməliyyatın yerinə yetirilməsi
ola bilər. Ailənin məlumatlarına isə gəldikdə bilirik ki, bağça ilə ailə daima əməkdaşlıq şəraitində olmalıdır və ailənin özü haqqında valideyn özü haqqında müəllimə məlumat verməsidir. Yaş və inkişaf səviyyəsinin cədvəlləri isə hər yaş dövrünün sonunda uşağın inkişaf səviyyəsinin müəyyən olunmasıdır ki, yəni uşağın ildə bir dəfə də aparılsa, uşağın xüsusiyyətlərinin, fəaliyyətləri haqqında fikirlərin müəyyən edilməsi və valideynə verilməsidir bu məlumatların. İnkişafa dair yekun hesabat olan 3-cü qiymətləndirməmiz isə 2 dəfə aparılır. 1-3 yaşın sonunda və məktəbə qədər təhsilin sonunda. Mən artıq yekun hesabatı apararkən uşağın adını, atasının adını, öz adını və soyadını qeyd edəcəm. Eyni zamanda təhsil müəssisəsində tərbiyəçi müəllimin adını və soyadını da qeyd etmiş olacağam. Və mən inkişafa dair yekun hesabat apararkən qeyd etmişdim ki, daha öncəki dərslərimizdə bir uşağı şəxsiyyət kimi formalaşdırmaq üçün 4 inkişaf sahəsinin 4-ünə də istinad etməliyik. Yəni, uşağın həm fiziki fəaliyyətləri haqqında məlumat burada verməliyəm, həm idraki, həm estetik yaradıcı, eyni zamanda sosial-emosional inkişafı haqqında da məlumat verməliyəm. Və bunu qeyd edim ki, qiymətləndirməni apararkən əsasını tələb edən bir sıra tələblər var ki, qiymətləndirməni apararkən mən onu digər uşaqlarla deyil, özünün əvvəlki və indiki nəticələri ilə müqayisə etməliyəm. Eyni zamanda uşağın özünə inamını qırmadan onun irəli getmək səylərini möhkəmləndirmək şəraitində aparmalıyam və uşağa sevgi, hörmət bəsləməliyəm. Qiymətləndirməni apararkən onun şəxsiyyətinə deyil, onun fəaliyyətinə uyğun şəkildə qiymətləndirməliyəm.